Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xalq artisti itkin düşüb. Rusiyanın xalq artisti Tatyana Kravchenko itkin düşüb. Azmedia az xarici kivə istinadən xəbər verir ki, bu barədə nəşri məlumat yayıb. Məsələ ilə bağlı açıqlama verən Rusiyalı aktyor Stas Sadalskinin sözlərinə görə, 69 yaşlı aktrisa Sankt-Peterburqda baş rollardan birini ifa etdiyi tamaşaya gəlməyib. Bildirilib ki, nəş aktrisa ilə əlaqə saxlamağa çalışsa da, o zənglərə cavab verməyib. Həmçinin qeyd olunub ki, Kravchenkonu səhnədə Rusiyanın əməkdar artisti Zoya Buryak əvəzləyib. Bununla yanaşı aktrisanın dostu Ali Sovetinin sədri Ruslan Xasbulatovun vəfatından sonra əlaqədar vəziyyətinin pisləşməsi səbəbindən tamaşaya getməməsi də barəsində gəzən şayələr arasında yer alır.